Bayağı izah meselesini ben qayıdıram. Yani ki bizim o 44 günlük savaşdakı gördüyünüz qəhrəmanlığın izahı var. Ama biraz uzaqdan gələcəm bu məsələyə açıl. Çünki aktyorlar bizdə acından ölürlər dedim. Bu mən razıyam, bu belədir. Aktyorlarımız çox pis yaşayırlar. Və bir dəfə efirdən, Space televiziyasının efirindən Gürcüstanla müqayisə gətirmişdim. Çox başım ağrıdı və hətta mənə tapşırdılar ki, Gürcüstanla Azərbaycanı müqayisə etmə. Əsasən də bu məqamda, mədəni məqamda. Mən Gürcüstan Azərbaycanı müqayisə edəcəm. Çünki hər şey müqayisə edə bilinir. Gürcüstanın ən kasıb dönəmində və biz indi də Gürcüstanı kasıb sayırıq. Düzdür, orada parlaq binalar yoxdur, o şüşəli, uzun, hündür binalar yoxdur, küçələr mərmərlə döşənməyib filan, hər şey yerində deyil. Bizinki kimi, bizim düşüncəmizə görə, amma ən kasıb dönəmində aktyorların maaşı 5 min lari idi. Bütün teatrlardan aşılaq idi. 5 min lari bizim puluna nə qədər idi? 3 minə yaxın, 3 min manata yaxın. Mən ən kasıb dönəmindən danışıram. Və o həmən hələ bu qanalardan əlavə danışıram. Və teatrlardan aşılaq idi. Kino industriyası əla işləyirdi indi yüksəklərdədir. Gürcü kinosu dünyada kino səviyyəsinə, dünya miqyasına çıxan. Opera balet teatrına bir dəfə o həmən rejissor demişdi, biz getdik bacım Gülərlə və biz şoka düşdük. Əvvəla bir 8 yaruslu opera balet teatrıdır və orada tam təmirli idi. Gürcüstanın ən kasıb dönəmlərindən biri idi. Oradakı kostyumlar, oradakı orkestrin sayı, oradakı balet balerinlar, balerinlar, onların geyimləri, bütün o dekorasiyalar filanlar hamısı bizi şoka saldı. Bizim opera indi də sökük, sınıq haldadır. Bizim teatrımız indi də sökük, sınıq haldadır. Teatrın fasadını düzəltməklə deyil ki, əgər mədəniyyətə maya qoyulmayacaqsa, mədəniyyətə düşüncə verilməyəcəksə, sevgi verilməyəcəksə, o xalqın gələcəyi yoxdur. Biz burada kəramət olaraq, kamran olaraq, aysil olaraq savaşa bilərik. Kimisə xoşuna gəlməyən sözləri deyə bilərik, amma mədəniyyəti olmayan xalqın, millətin gələcəyi yoxdur. Biz niyə bu savaşa aparırıq? Çünki bizim millətin arxasında böyük mədəni yük var belimizdə. Biz Hüseyin Cavidin, Əhməd Cavadın, Yusuf bəy Nəsif bəylinin, Mikail Müşfiqin, Mirzə Əkbər Sabirin, Vaqif Mustafazadənin, Seyid Əzim Şirin, bilmirəm, bir sürü nə qədər ad saymaq olar, Qafqazda bir dənə xalqın belində elə mədəni yük yoxdur. Kim dağıdır bu mədəniyyəti? Kim də Azərbaycan millətinin düşməni görəsən? Biz düşmənlərin əleyhinə danışmayar mı bugün? Hə? Səsimiz bu, siz onu bizdən gözləməyin. Biz sona qədər, son nəfəsimizə qədər Azərbaycan mədəniyyəti uğrunda savaş aparacağıq. Çünki bu mədəniyyət bizim mədəniyyətdir. Atababalarımızın mədəniyyətidir.